Xocalım, sızlayan Xocalım, yanan Xocalım, şaxta da, sazakta donan Xocalım, nəyə mandaq çəkdi kövrək qəlbinə, yaralı keçsinə zaman Xocalım, nə çətin sınaqdan keçməli oldun, zəhəri su kimi içməli oldun, gəldi qara bulut, əsdi qara yel, tutdu yollarını duman Xocalım, yanıram, qarışıb tüstüm tüstünə, nə ağır dərd qoydun dərdim üstünə, mənə rəhim etmədin gözümün nuru, çəkdin imtahana yaman Xocalım. Xocalı, ay Xocalı, səni qana qərq etdilər, yox etdilər cavanlı həm qocalı, cəlladların əli yenə, yenə qana büründü, bu qanların, qadaların, İntiqamı yamandı, təzə əziz gəlin idim, çəkilirdi nazım mənim, bilirsiniz nə qədərdir, nə çox idi arzum mənim, ismətimə əl attılar, ömrümə zəhər qatdılar, sürüdülər yad ellərə, faciəm düşdü dillərə, bir evin anası idim, bir ilin sonası idim, saçlarımdan sürüdülər, çox verdilər zülüm mənə, təhqirlərdən yaxşı oldu, bu bir yolluq ölüm mənə.